Qətl hadisəsi baş verib, Tərtər sakini öz əmsini öldürüb. Tərtər sakinini əvvəl sərxoş etdilər, sonra öldürdülər. Hadisə rayonun Sarov kəndində baş verib. Rayon hüquq mühafizə orqanlarından verilən məlumata görə, cinayətin qurbanı kənd sakini 36 yaşlı Yaməddin Məhiyyəddin oğlu Kərimovdur. Söz gedən şəxsə evinin yaxınlığında iki bıçaq zərbəsi vurulub. Mərhum aldığı xəsarətlərdən yerindəcə keçinib. Qətlin törədilməsində iki nəfər ittiham olunur. 18 yaşlı Zamin Faiq oğlu Abbaszadə və öldürülən şəxsin qardaşı oğlu Cavad Kərimov. Zamin Abbaszadə Yaməddin Kərimova bıçaqla hücum edib. Cavad Kərimov isə qətlin şahidi olub. İlkin araşdırma zamanı gənclərin Yaməddin Kərimovu yeyib içməyə çağırdıqları məlum olub. Yaməddin Kərimov razılaşıb və onlarla birlikdə gedib. Ehtimala görə qardaş oğlu əmsini sərxoş edərək mal qarasının satışından qazandığı pulu mənimsəmək istəyib. Sərxoş olan Zamin Abbaszadə və Cavad Kərimov zərər çəkəndən pul tələb etməyə başlasa da, Yaməddin Kərimov təzyiqlərə təslim olacaq qədər sərxoş olmayıb. Belə olan halda tərəflər arasında qətillə nəticələnən münaqişə yaranıb. Qeyd edək ki, ilkin dindirilmə zamanı məhbuslar qətli qısqançlıq zəminində törətdiklərini bildirərək bəraət qazanmaq istəyiblər. Ancaq bu həqiqət deyil, bütün məsələ pulda olub. Rayon prokurorluğu faktla bağlı cinayət işi açıb.